Yaponya yenilmezlər zəfərə doğru. Şüarı ilə yollanan paralimpiyaçılarımız Tokyo 2020 yay paralimpiya oyunlarında tarix yazmaqda davam edirlər. Bunadək qoşuldukları 5 oyunlarda ümumi olaraq 9 qızıl medal qazanan paralimpiyaçılarımız Tokyo'da 12 dəfə himnimizi səsləndiriblər. Roman Sale, Şahana Haciyeva, Vugar Şirinli, Xanım Seynova, Hüseyn Rəhimli, Həmid Heydəri, Elvin Asanov, Vəli Sərifov, Qızıl, Lamiyə Vəliyeva, Gümüş, Pərvin Məmmədov, Namik Abbaslı, İlham Zəkiyev və Səid Necəfsadə büncək medalə layiq görülüb. Üzgüçümüz Saleh qazanılan 12 qızılın üçünü aktivinə yazdırıb. 51.42 metr nəticə göstərən paraatletimiz Heydəri dünya rekorduna yiyələnib. Ossonov isə növət eləmə növündə 8.77 metr nəticə ilə paralimpiya rekordunu yeniləyib. Yarışın hələ davam etdiyini nəzərə alsaq, idmançılarımızın mükafatlarının sayını artıracağını gözləmək olar. Paralimpiya oyunlarında ölkəmizi təmsil edənlər sırasında təlim məşq proseslərini mütəmadi olaraq Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeiliyində Sosial Xidmətlər Agentliyinin Paralimpiya İdman Kompleksində keçən idmançılar da var. Kompleksdə Sosial Xidmətlər Agentliyi ilə Milli Paralimpiya Komitəsinin birgə təşkil etdiyi təlim məşq proseslərində idmançıların qoyulan hədəflərə çatması, təlim məşqlərinin vaxtında və standartlara uyğun şəkildə keçirilməsi üçün bütün lazımi maddi-texniki şərait yaradılıb. 2008-ci ildən fəaliyyətə başlayan kompleksin hədəfi ölkədə əlillərin və sağlamlıq imkanları məhdud olan uşaqların idmana daha aktiv cəlb edilməsi üçün imkanların yaradılması, Milli Paralimpiya Komandasının Tokyo Paralimpiya Oyunlarına Samarəli hazırlığın təşkil edilməsidir. Kompleksimizdə 12 hal-hazırda 12 idman növü üzrə bölmələr təşkil olunub ki, onlardan beşi paralimpiya idman növlərinə aidddir. Paralimpiya idman növlərinin e, e, təlim məşq prosesləri Sosial Xidmətlər Agentliyi və Paralimp Milli Paralimpik Komitəsi ilə birgə təşkil olunubdu. Və onların həm deyək ki, yerli həm xarici xaricdə ölkəmizi mötəbər yarışlarda təmsiləyici təmsil, təmsil etmək üçün hər bir şərait yaradılıb, maddi-texniki bazamız standartlara cavab verir və Bugünkü gündə gördüyünüz kimi Tokyo Yay Paralimpiya Oyunlarında kimi Paralimpiya Oyunlarında bizim idmançı paralimpiyalılarımız böyük uğurlarə imza atıblar. Kompleks ələlliyi olan şəxslərin idmanla məşğul olması, idman bacarıqlarının artırılması, müxtəlif idman yarışlarına hazırlığının, həmçinin tibbi sosial reabilitasiyanın təşkili ilə bağlı fəaliyyəti də həyata keçirilir. Paralimpiya idmançılarımız kompleksdə həm idman növləri üzrə məşq edir, eyni zamanda təhsil məş toplantılarına həyata keçirirlər. İdmançılarımızın bəzilərinin məşqçıları həmin kompleksin əməkdaşlarıdır. Nazirlik olaraq Paralimpiya İdman Komitəsi ilə sıx əməkdaşlıqda fəaliyyət göstəririk. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Paralimpiya İdman Komitəsinə dəstək göstərir. İdmançıların təlim məşq toplanışlarının keyfiyyətli şəkildə həyata keçirilməsi məqsədi ilə maddi dəstəkdə göstərilir. Paralimpi idman kompleksinin fəaliyyət istiqamətlərinə peşəkar və həvəskar idman məşqərlərinin təşkili ilə yanaşı, ələlliyi olan şəxslərin müxtəlif idman növləri ilə məşğul olmalarının təmin edilməsi, onların sağlam idmana inteqrasiya olunmasına və sağlam həyat tərzinə təbliğ edir. Paralimpiaçılarımızın Tokyo 2020-də qazandığı uğurlar da ələlliyi olan şəxslərin idmana cəlb edilməsi üçün böyük təkandır idmançılarımızın özü də deyək tanınmış simalarımız idmançılarımız Milli Paralimpik Komitəsinin e, idmançıları e, onlar üçün bir stimul oldu. Bir həvəsdir. Onlar hərdən o e, böyüklərin məşqinə, peşəkar idmançıların məşqlərinə gəlib baxırlar, stimul alırlar və çox şeyləri də öyrənirlər. Bu e, məsələ çox ciddi prioritet məsələlərindən biridir. Həm Sosial Xidmətlər Agentliyi üçün, həm Milli Paralimpik Komitəsi üçün bu istiqamətdə biz çalışırıq. Və deyim ki, sizə bir çox hallarda uşaqlar artıq gəldikdə idman məşqlərinə, təlim məşqlərinə qoşulduqdan sonra bir müddətdən sonra burada özlərinin yeni dostlar tapırlar və valideyn özü artıq hiss edir ki, o uşaqlar öz fiziki məhdudiyyətinə qüsur kimi baxmırlar. O uşaqların nailiyyətləri də olur. Burada idman nailiyyəti dəri yüksək nailiyyətlərdə olur. Hətta görürsüz ki, burada tapdıqları dostlarla onlar daim ümidmümtəni olaraq məşqlərdən kənar vaxtlarda da daim görüşülər, vaxt keçirdilər. Onların həyatında bir dönüş yaradı. Beləliklə də paralimpiyaçılarımızın qazandığı uğurların təməlini onlar üçün yaradılan şərait qoyub. Bütün bunları nəzərə alsaq, tək Tokyo'da deyil, 2024-cü ildə Parisdə reallaşacaq yay paralimpiya oyunlarında da təmsilçilərimizdən yüksək nəticə gözləməyə dəyər.